Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz. Günümüzdə 4000 il əvvəl Orta Şərq və İtaliyanın şimal segmentlərində yanardağ lavalarının parlaq artıqlarının cilalanması ilə görünüşü əks etdirən ilk aynalar icad edildi. Gümüşləmə üsulu ilə ayna əldə etmə texnikası 14-cü əsrdə Venedikdə inkişaf etdirildi. Venediklilər bir şüşə təbəqəsinin arxa səhtinə civə sürərək ayna etməyi bacardılar və o vaxtdan bu şüşə parçası xüsusilə qadınların əllərindən düşməz oldu. Otağın içində olan hər şeyi əks etdirən xaric bukey aynalar ilk dəfə 14-cü əsrdə Almaniyanın Nürnberg şəhərində icad edildi. Şüşə ustaları üfləmə üsulu ilə şüşə kürələr meydana gətirdikdən sonra bunları ortadan ikiyə bölürlər. Sonra da iç qismini incə bir civə təbəqəsi ilə örtərək dış bükey aynanı əldə edirlər. İndiki vaxtda ayna etmək üçün istifadə edilən üsulun təməlləri isə 1835-ci ildə Alman kimyagəri Justus von Liebig tərəfindən atıldı. Gümüş nitrat xüsusi bir üsulla şüşəyə tətbiq edildiyində içindəki gümüş şüşəyə yapışır və beləcə son dərəcə dəqiq görünüş verən bir ayna əldə edilirdi. Gümüş nitratı şüşəyə suvararkən təhlil etmək üçün ümumiyyətlə şəkər ya da Rocelli duzu istifadə edilirdi. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.